Ağdam Dövlət Dram Teatrında növbəti tamaşanın premyerası olub. Çarəsiz Evlənmə adlı tamaşa maraqla qarşılanıb. Ağdam Dövlət Dram Teatrında Arif Mədətovun Çarəsiz Evlənmə piyesi əsasında hazırlanan eyni adlı tamaşanın premyerası keçirildi. Tamaşanın mövzusu müflis olan bir şəxsin kasıbçılıqdan yaxa qurtarmaq üçün oğlunu imkanlı bank sahibinin əlil qızı ilə evləndirməsindən ibarətdir. Əqli cəhətdən çatışmazlığı olan qızla məcburən evlənmə sonda faciəvi sonluqla bitir. Bundan biz tamaşaçıya nə demək istəyirik? Xoşbəxtlik insanların əlindədir. Xoşbəxtlik təkcə pul deyil, xoşbəxtlik var dövlət deyil. Xoşbəxtlik insanların səmimiyyətindədir, xoşbəxtlik sevgidədir, insanları bir-birini başa düşməkdədir. Xoşbəxtlik insanlara düzgün yol göstərməkdədir, xoşbəxtlik insanlara dayaq olmaqdadır. Pul heç vaxt hər şeyi həll eləmir. Tamaşanın premyerasında iştirak edən piyesin müəllifi bildirdi ki, teatrın kollektivi canlandırmaq istədiyi obrazı tam şəkildə tamaşaçıya təqdim edə bilib. Məni də sevindirən odur ki, Ağdam Dövlət Teatrı bugün yaşayır və mənim də bu tamaşada fikrim çatır. Aktörlər gözəl oynayırlar, rejissor işi çox xoşa gələn, qənaət bəxş edən bir işdir. Ağdam Dövlət Dram Teatrı gələcəkdə də yeni əsərlərlə tamaşaçıları sevindirmək niyyətindədir. Elnar İbrahimova, Daşqın Abdullayev, Zeyd İsmayılov, Ağdam.